Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Ənənəmizə sadiq qalıb, noyabr ayının da astroloji tarixi xronologiyasını sizlərin diqqətinə çatdırmaq istəyirəm. Həm dünya üçün, həm də ölkəmiz üçün daima təlatum və sensasiyalarla zəngin keçən noyabr ayı olduqca tarixi dəyişən, tarixdə böyük izlər qoyan bir ay kimi qalıb. Qızıl payızın əsl xarakterini təcəssüm etdirən bu ayı bildiyiniz kimi 2 bürc, yəni Əqrəb və Oxatan və 3 planet Mars, Pluton və Yupiter idarə eləyir. Əqrəb bürcünün hakim olduğu dövrdə, yəni təxminən 1-22 noyabr aralığında təbiətin təravəti dəyişir. Əgər bundan əvvəlki bürcün, yəni tərəzinin hökmranlığı ərəfəsində cəmiyyətdə gedən proseslər gərgin və qarşı durma şəraitində keçirsə, Əqrəbin himayəsində onun əksi görünür. Belə ki, bu bürcün göy qübbəsinə liderlik etdiyi müddətdə haqsızlığın məğlubiyyəti, bədxahların ifşası, ümummilli mənafi ön plana çəkilir. Buna baxmayaraq, barışıq zəminində də heç bir uğur gözlənilmir. Əqrəb bürcü toy nişan üçün əsl uğurlu bir ərəfədir. Belə anlarda qiymətli hədiyyələr bağışlamaq, təzə paltar almaq da hər bir adama xoş ovqat bəxş edir. İndi sadalayacağım hadisələri gözdən keçirərkən bir daha dediklərimizin, xüsusən də ictimai siyasi, tarixi formada dediklərimi eşidib, bir daha onların şahidi olacaqsınız ki, noyabr ayı dünyamıza, insanlara nələr verib. İlk öncə ənənəmizə uyğun olaraq bu dövrdə, noyabrda yaranmış yeni dövlətləri ön plana çəkmək istəyirəm. Polşa Respublikası yaranıb, yəni əslində Rusiyanın tərkibindədir, 1918-ci ildə Rusiyadan ayrılaraq öz müstəqilliyini elan elədi. 1953-cü ildə Kamboca, 1975-ci ildə Angola öz müstəqilliyini qazanıb, 1983-cü ildə Qüzey Kıbrıs Türk Cümhuriyyəti və 1988-ci ildə Müstəqil Fələstin Respublikası yaradılıb. Düzdür, tam müstəqil də demək olmaz indiki durumda, amma hər halda belə bir yaradıldığı rəsmən qeyd olunub. 1918-ci ildə Macaristan, 1917-ci ildə Ukrayna Respublika kimi elan ediliblər. 1918-ci ildə Macaristanla yanaşı, həm də Polşa özünü müstəqil ölkə kimi qeyd edib. Monqolistan Xalq Respublikası 1924-cü ildə yaranıb. 1943-cü ildə Livan öz müstəqilliyini elan eləyib. 92-ci ildə isə bunu tam yaranmış dövlət də demək olmur, amma əksin də demək mümkün deyil. Çexoslovakiya iki müstəqil dövlətə parçalanıb, Çex Respublikası və Slovakiya, bunu da bilirsiniz. Keçək digər xəbərlərə, hadisələrə, görək noyabrın digər ərəfələrində nələr olub. Amerikada indi məşhur olan Ağ Ev istifadəyə verilib. Amerika Birləşmiş Ştatlarının prezidentlərinin iqamətgahı adı verilən Ağ Ev 1800-cü ildə inşa olunub və ilk sakini Amerikanın ikinci prezidenti John Adams olub. Bu ərəfədə Azərbaycanın mətbuatında da çox xəbərlər var. Mən sadəcə günlə, tutaq ki, 1 noyabrdan başlayaraq deyirəm deyə, illərin dalqabaq gəlməsində bir əndişə görmürəm əslində. Yeni Həyat qəzeti 1918-ci ildə işığızı görüb Cumhuriyyət dönəmində. İtaliya futbol klubu olan, bugün də məşhur olan Juventus klubu yaradılıb 1897-ci ildə. 1906-cı ildə Füyuzat jurnalının ilk sayı çapdan çıxıb. O da yaxşı jurnal olub Azərbaycan üçün, Molla Nəsrəddindən sonra ən çox oxunan jurnallardan biri olub. 1922-ci ildə Türkiyə Böyük Millət Məclisinin qərarı ilə 623 il tarixi olan Osmanlı İmperiyasının mövcudluğuna son qoyulub. Sonuncu həmin vaxt, sonuncu Osmanlı hökmdarı 6-cı Mehmet taxtdan endirilib. İranda Rıza xan Pəhləvi hakimiyyətə gəlib və bununla Qacarların, türk kökənli Qacarların hakimiyyətinə son qoyulub. Bu da baş verib 1925-ci ildə, noyabrın 1-də. 1939-cu ildə Qərbi Ukrayna və Qərbi Qərbi Ukrayna və Qərbi Belarusiya SSR-yə birləşdirilib.
yəni işğal olunub əslində. 1950-ci ildə Azərbaycan Texnik Universiteti açılıb, o vaxt Politexnik İnstitutu idi. Amma indi Texnik Universitet. 1950-ci ildə artıq onun 70 yaşı olacaq 2020-ci ildə. İlk radio verilişi də bu ərəfədə yaranıb. Amerikada, Amerikanın Pittsburgh şəhərində həyata keçirilib 1920-ci ildə. Noyabrın 2-sində. Bunu da yadda saxlama yaxşı olar ki, ilk radio verilişi nə zaman yaranıb deyəndə cavab tapılsın. Həmçinin BBC televiziyası fəaliyyətə başlayıb 1936-cı ildə. Molla Nəsrəddin jurnalı öz fəaliyyətini bərpa eləyib. Bildiyiniz kimi o Sovet hakimiyyəti qurulan dövrdə dayanmışdı. 1922-ci ildə artıq yenidən öz fəaliyyətini bərpa eləyib. İslam xəlifəsi Həzrət Ömər şəhadətə qovuşub 644-cü ildə. Xristofor Kolumb Karib adalarını kəşf eləyib 1493-cü ildə. Və ilk vertolyot da, ümumiyyətlə, noyabrda ilkilər çoxdur. İlk vertolyot da bu ayda havaya qalxıb. 1907-ci ildə Fransada olub bu hadisə. Həmçinin metaldan düzəldilmiş ilk təyyarə də Fransada havaya qalxıb 1912-ci ildə. 1957-ci ildə SSR-i Sputnik 2-də Laika adlı iti yer orbitinə yollayıb, yəni kosmosa və bu yerdən kosmosa yönələn ilk canlı olub, tarixə belə düşüb. 1940-cı ildə UNESCO təşkilatı yaranıb, Londonda dünyanın ilk elektrik yeraltı yolu, yəni metro da bu ərəfədə açılıb 1890-cı ilin 4 noyabrında. Bolqarıstan Xalq Respublikası yuxarıda yadımdan çıxdı demək, o da bu ərəfədə yaranıb 1947-ci ildə. Londonda ilk televiziya reklamı nümayiş etdirilib, o vaxta qədər televiziyalarda reklam getmirdi. Bu da baş verib 1930-cu ildə. 1950-ci ildə noyabrın 5-də FM stereo dalğasında ilk yayım həyata keçirilib. Bizdə demək olar ki, Sovet sistemi dağılandan sonra FM tezliyinə daxil ola bilib, müəyyən radiolara qulaq asmaq imkanımız olmuşdu. Amma 1950-ci ildə artıq FM stereo dalğası dünyanın bir çox yerində nümayiş etdirilmişdi. 2006-cı ildə İraq prezidenti Səddam Hüseynə ölüm hökmü çıxarılması da noyabr ayına təsadüf eləyir. Azərbaycan Milli Radiosunun fəaliyyətə başlaması 1926-cı ilin 6 noyabrında baş verib. Həmçinin Bakıda da metro nəqliyyatı 1967-ci ilin noyabrında fəaliyyətə başlayıb. Neft daşlarında ilk quyu fontan vurub 1949-cu ildə. Bu dünyada dənizdə fontan vuran ilk neft quyusu olub. Təbriz yaxınlığında Sufyan döyüşündə Şah Abbasın qoşunu Osmanlı qoşununu məğlub eləyib 1605-ci ilin 7 noyabrında. Və Sovet dönəmində dərsliklərə düşən Böyük Oktyabr Sosialist İnqilabı da Rusiyada baş verən məhz noyabrda baş vermişdi, 7 noyabrda. Faşist Almaniyası qüvvələri SSR-yə məxsus teplakodu Qara dənizdə batırıblar 1941-ci ilin 7 noyabrında. Bunu ona görə xüsusi vurğuluyuram ki, hadisə nəticəsində 7000-dən çox insan həlak olub. Düzdür, statistika ziddiyyətidir, bəzən 5500 deyirlər, bəzən hətta 8000 deyirlər, amma ümumiləşdirilmiş qaydada daha çox 7000-in üzərində dayanırlar. 1944-cü ildə Bakılı kəşfiyyatçı Richard Zorge barəsində çıxarılan ölüm hökmü icra olunub. Halbuki o, Stalin inanmasa belə, Yaponiyadan hücumun, SSR-yə hücumun olmayacağını, almanların hansı gün hətta hücum eləyəcəyini əvvəlcədən kəşfiyyat mənbələri əsasında xəbər vermişdi, lakin buna inanmamışdılar. Dünyanın ilk neft dəniz platforması olan neft daşlarında ilk neft quyusu fontan vurub 1949-cu ildə. Bunu yuxarıda da dedim, amma burada biraz əhatəli xatırlatmaq istəyirəm. Amerika Silahlı Qüvvələri Sakit Okeandakı Marshall adaları üzərində ilk hidrogen bombasını sınaqdan keçirirlər.
keçiriblər. 1952-ci ildə maraqlıdır ki, SSR də həmin vaxt keçirmişdi. Birazdan onda, məhz noyabr ayında, birazdan onda sizə deyəcəm, sırası gələndə. Tunisdə Yasəmən inqilabı baş verib və Zeynalabdin Ben Əli hakimiyyətə gəlib. 1987-ci ildə bildiyiniz kimi Ərəb baharında da onu hakimiyyətdən aşırdılar. Azərbaycanda çox oxunaqlı olan Yeni Müsavat qəzeti fəaliyyətə başlayıb, dərc olunmağa başlayıb 1989-cu ildə. Nigeriyaya məxsus Boeing təyyarəsinin okeana düşməsi nəticəsində 143 nəfər həlak olub 1996-cı ildə. Və Azərbaycan üçün önəmli hadisələrdən biri də Həsən bəy Zərdabinin redaktorluğu ilə Azərbaycan dilində ilk mətbu orqan olan Əkinçi qəzetinin nəşrə başlanmasıdır. Bunda tarixini bilənlər bilir, bilməyənlər üçün xatırladım ki, 8 noyabr 1875-ci ildə baş verib bu hadisə. 1937-ci ildə Yaponiya Şanxayı, Çinə məxsus Şanxayı işğal eləyib. 1991-ci ilin 8 noyabrında Azərbaycan Respublikasının müstəqilliyini ilk olaraq Türkiyə tanıyıb. Azərbaycan hökuməti milli bayraq haqqında qərar qəbul edib. Yəni artıq bayrağımız 9 noyabr 1918-ci ildə üç rəngli bayrağımız dövlət bayrağı kimi Azərbaycan hökuməti tərəfindən qəbul edilib. Alman xalqını ikiyə bölən Berlin divarı da sökülüb 1989-cu ildə. Və Azərbaycan üçün bir dənə də önəmli hadisə odur ki, 2001-ci ilin 9 noyabrında Bakıda dünya Azərbaycanlılarının birinci qurultayı işə başlayıb. Birinci Piotrun əmri ilə ilk erməni ailələri Gilan və Mazandarana, həmçinin işğal olunmuş Bakıya köçürülüb. Bu da baş verib 11 noyabrdan etibarən 1724-cü ildə. 1948-ci ilin 11 noyabrında Mingəçevir şəhərinin əsası qoyulub və 1918-ci ilin elə həmin günündə Birinci Dünya Müharibəsi də başa çatıb. 1998-ci ildə noyabrın 12-sində PKK lideri 35 mindən çox Türkün ölümünə bais olan, ölümünün icrasında birbaşa əmri və əli olan Abdullah Öcalan Roma havalimanında həbs edilərək Türkiyəyə gətirilib. 13 noyabrda ilk vertolyot, helikopterdə deyilər, havaya qalxıb 1907-ci ildə. Maraqlıdır ki, gördüyünüz kimi sadaladığım hadisələrin içində görürsünüz ki, noyabrda uçan cihazların əksəriyyəti məhz bu dövrdə olub, noyabr ayında olub, noyabr ayının əqrəb bürcünə düşən dövründə olub və tarix üçün acınacaqlı bir hadisə də yenə 13 noyabrda olub, Sembrist qətliamı deyirlər ona. İngiliz kralı Ethelred ölkədə yaşayan bütün Danimarkalıların qırılması barədə göstəriş vermişdi və demək olar ki, bunun az qala 90% icra olunub. Pakistanda siklon 300 min insanın həyatına son qoyub 1970-ci ildə. Hətta bu faciəni 20-ci əsrin ən böyük təbii fəlakəti hesab eləyirlər. Yuxarıda dediyim Ben Əli kimi 1970-ci ildə Hafiz Əsəd də dövlət çevrişi eləyərək Suriyada hökuməti ələ alıb. Bildiyiniz kimi o dövrdə Şimali Afrikanın əksər dövlətlərində belə hallar baş vermişdi. Axska türklərinin Gürcüstandan Orta Asiyaya deportasiya edilməsi də noyabra düşür 1944-cü ildə. 1908-ci ilin 14 noyabrında Albert Einstein kvant nəzəriyyəsini irəli sürmüşdü. 1922-ci ildə BBC Böyük Britaniyada radio yayımına başlamışdır. Yəni bu da gördüyünüz kimi digər radiolar kimi, Amerikan səsi kimi bu da noyabrda baş verib. Bakı Dövlət Universiteti Cumhuriyyət dönəmində, yəni 1919-cu ildə məhz noyabrda yaradılmışdı. Süveyş kanalının açılması 1869-cu ildə Amerika iqtisadiyyatı üçün əhəmiyyətli rol oynayan Süveyş kanalının açılması
qeyd olunur. Bu baş verib 16 noyabrda. Azərbaycan Neft və Kimya İnstitutu, yəni indiki Azərbaycan Dövlət Neft Akademiyası təsis edilib 1920-ci ildə. 1938-ci ildə sambo idman növü yaradılıb və 17 noyabrda bildiyiniz kimi Milli Dirçəliş Günü kimi yadda qalır. Bu 1988-89-cu illərdə bu meydan hərəkatı deyilən dövrdür. Doğrudan da Milli Dirçəliş Günü idi. Təəssüf ki, bu tarixi tətil günləri siyahısından çıxarıblar və iş günü kimi qeyd olunur. Akademik Milli Dram Teatrının yaradılması da bu dövrə düşür 1922-ci ildə və 1999-cu ildə Bakı-Tiflis-Ceyhan Neft Boru Kəmərinin çəkiliş haqqında saziş imzalanıb. Noyabrın 17-sində olub bu. 1922-ci ildə Sibir SSR-nin tərkibinə qatılıb. Əslində bu günə qədər Çin Sibirə iddialıdır, ərazi iddialıdır və Rusiyanın dağılmağını məhz buna görə istəyir ki, Sibiri mənimsəsin, daha böyük bir dövlətə çevrilsin. Baş verib 1922-ci ildə. 1941-ci ildə Amerikada Jeep markalı, bugün də populyar olan Jeep markalı avtomobillərin istehsalına başlanılıb. Kolumbiyada palçıq vulkanının püskürməsi 22 min insanın həyatına son qoyub 1985-ci ildə. Qəbələ Beynəlxalq aeroportu da noyabrda açılıb, noyabrın 17-sində 2011-ci ildə. Və 20 noyabr tarixi Azərbaycanın qara səhifələrindən biri kimi tarixə düşüb, Azərbaycanın Saçseçim oğullarının Qarabağın Qarakənd səmasında müəmmalı vertolyot qəzasında həlak olmasını yəqin ki, hamınız xatırlayırsınız. 1991-ci ildə baş verib bu. Təbrizdə Azərbaycan Milli Konqresi yaradılıb 1945-ci ildə. Mingəçevir kimi Sumqayıt şəhərində əsası məhz noyabrın Əqrəb bürcü dönəmində baş verib 1949-cu ildə. Thomas Edison səs yazan cihaz, fonograf deyilən cihazı icad edib 1877-ci ildə. Amerika prezidenti John Kennedy-nin sui-qəsd nəticəsində öldürülməsi də noyabrın bu dövrünə düşür 1937-ci ildə. Və nəhayət 2004-cü ildə Ukraynada məxməri inqilab baş verib 2004-cü ilin 22 noyabrında və Yushchenko hakimiyyətə gəlib, yəni öz seçilmiş hüququndan istifadə edib, seçkinin saxtakarlığına qarşı xalq ayağı qaldıraraq Ukraynanın prezidenti olub. 1923-cü noyabrın 23-dən start götürən Oxatan bürcü Əqrəblə müqayisədə nisbətən fərqli səciyyə daşıyır. Belə ki, himayəsində olduğumuz bu zodiak cəmiyyətdə gedən kəskin proseslərə qarşı durmaya nisbi sakitlik təlqin edir. Onun hakimiyyəti dövründə insanlara səadət, firavanlıq, dostluq kimi qiymətli amillər bəxş olunur. Bu ərəfədə hər bir şəxs güzəştə getməyi bacarmalı, barış mövqeyindən çıxış etməlidir. Astroloqların fikrincə, yalnız bu yolla Oxatan düşərli bir dönəm, düşərli bir zaman kəsiyi ola bilər. Zodiak işarəsinə daxil olan bu bürcün hakimliyi etdiyi dövrdə, yəni noyabrdan gedir söhbət, noyabrın 23-dən 30-una qədər olan dövrdən danışırıq hələ ki, yəni bu ərəfədə daha çox biznesmenlərin bəxti gətirir. Odur ki, pullanmaq istəyənlər bərbaşdan ölçü götürməlidirlər. Və indi də Oxatan dövrünə düşən, bu 7 günlük dövrə düşən hadisələri sizə xatırlatmaq istəyirəm ki, yadınızda saxlayasınız. Dünyada ilk dəfə olaraq SSR-də hidrogen bombası sınaqdan keçirilib 1955-ci ildə. Yuxarıda xatırlatım Amerikada olmuşdu və noyabrda SSR-də bu sınağı həyata keçirdi. Azərbaycan Boks Federasiyası yaradılıb 1992-ci ildə. İngiltərədə ilk dəfə post qutularının quraşdırılması da 1852-ci ildə noyabra düşür.
1980-ci ildə İtaliyada baş verən zəlzələlər nəticəsində 5000-ə qədər insan həlak olub. 2003-cü ildə noyabrın 23-də Qızıl Gül inqilabı baş verib. Bilirsiniz ki, o zaman Saakaşvili və tərəfdarları parlamentə, Gürcüstan parlamentinə hücum edərək Eduard Şivarnadzenin, prezident Eduard Şivarnadzenin istefasını tələb eləyib onu həyata keçirdilər. Ərəb baharı məhz o da 23 noyabrda olub. Ərəb baharı zamanı Yəməndə artıq 11 aylıq etirazlardan sonra Ben Əli, yəni Əli Abdullah Salih hakimiyyətə 2011-ci ildə hakimiyyətini başqasına ötürməyə məcbur olub. Azərbaycanda Həmkarlar İttifaqının yaradılması 1905-ci ildə bu dövrə düşür. Amerika Birləşmiş Ştatları Konqresi Azadlığı Müdafiə Aktına 907-ci əlavəni qəbul edib 1992-ci ildə, yəni Azərbaycanın əleyhinə. Bu da nəyə görə olmuşdu? Xocalıdan və digər rayonların işğalından sonra Azərbaycan ordusu Ağdərə istiqamətində hücum eləyəndə bunlar ona etiraz olaraq bu hücumu dayandırmaq üçün bu qərarı çıxarmışdılar ki, yəni ermənilərə dəyməyək. Amma onların bu qədər hücumlarına qarşı heç bir qətnamə qəbul eləməmişdilər. Bu da bir dünyanın ədalətsizliyi idi. 1967-ci ildə, daha doğrusu 1973-cü ildə dövlət çevrilişi nəticəsində Yunanistan prezidenti Andres Papandreou hakimiyyətdən uzaqlaşdırılıb. 26 noyabr 91-ci ildə 1991-ci ildə Darıq Qarabağın muxtariyyət statusu ləğv olunub. SSR-də ilk müstəqil telekanal ANS fəaliyyətə başlayıb 1991-ci ildə. 1812-ci ildə Napoleon qoşunu məğlub olaraq Rusiyadan geri çəkilməyə başlayıb noyabrın 26-sında. 2008-ci ildə Bombeydə terror hücumları nəticəsində 173 nəfər həlak olub, 300-dən çox insan yaralanıb. Beynəlxalq Nobel mükafatının təsis olunması da 1895-ci ildə noyabrın Oxatan dövrünə düşür. Madrid aeroportuna enmə zamanı Kolumbiyaya məxsus təyyarə qəzaya uğrayıb, 193 nəfər ölüb. Hubble teleskopu vasitəsilə ilk dəfə günəş sistemindən kənarda atmosferin aşkar edilməsi də bu dövrə düşür. 2001-ci ildə baş verib. 1912-ci ildə yuxarıda yadımdan çıxan ölkələri bir daha, yəni sadaladığım yadımdan çıxanları deyim ki, 1912-ci ildə Albaniya müstəqilliyini elan eləyib, yəni ona qədər Osmanlı imperiyasının nəzdində idi, təbəliyində idi. 1958-ci ilin 28 noyabrında isə 5 ölkə öz müstəqilliyini elan eləyib. Çad, Kongo, Gabon, Mali, Mavritaniya və Senegal. Yəni hamısı Afrika ölkələridir. 1977-ci ildə Yeni Zelandiyaya məxsus təyyarə qəzaya uğrayıb. Təyyarə qəzaları da gördüyünüz kimi çoxdur. 257 nəfər də həmin qəzada həyatını itirib. Elmi pedaqoji, ədəbi bədii, demokratik yönlü məktəb jurnalı çapdan çıxıb 1918-ci ildə, yəni Cumhuriyyət dönəmində, noyabrın 29-unda ilk sayı çapdan çıxıb. 1899-cu ildə Barcelona futbol klubu yaradılıb. 1996-cı ildə Haqa məhkəməsi. Çox bu gülməli və gülməli olduğu qədər də ağlamalı bir hadisədir. Təsəvvür eləyin, həmin vaxt Haqa məhkəməsi 1200 Bosniyalının ölümündə iştirak etmiş bir əskərə 10 il həbs cəzası verilib. Yəni 1200 insanı öldürən, günahsız insanı, müsəlmanı, türkü öldürən bir əskərə cəmi 10 il iş verilib. Galileo Galilei ilk dəfə ay səthinin xəritəsini tərtib eləyib 1609-cu ildə və yəni bu noyabrın 30-unda olub və noyabrın son günündə baş verən sonuncu hadisədə əldə elədiyimiz hadisədə odur ki, 1780, bu da maraqlı hadisədir, 1786-cı ildə
Toskano vilayəti, yəni İtaliyaya məxsus Toskana vilayəti tarixdə ilk dəfə olaraq ölüm hökmünü ləğv edib. Yəni ölüm hökmü o vaxta qədər tarix yaranandan demək olar ki, ləğv olunmamışdı. Həmişə icra olunurdu və ilk dəfə Toskano vilayəti bu addımı atdı və bu gün əksər ölkələrdə, xüsusən də Avropa Avropa ölkələrində ölüm hökmünün icrası artıq dayandırılıb, Azərbaycanda da dayandırılıb. Yəni noyabr ayı çox zəngin oldu gördüyünüz kimi. Yəni dəfələrlə qulaq asıb nəticə çıxara bilərsiniz. Dövlət çevrilişləri, hakimiyyət dəyişiklikləri, yeni ölkələrin yaranması, sui-qəsdlər, jurnalistikada, mediada yeniliklər, kosmosda yeniliklər, qeyri-adi hadisələr, təyyarə qəzaları gördüyünüz kimi çox olub noyabr ayında. Yəni bizi izləməkdə davam eləyin. Yəqin ki bir ay sonra dekabr ayının da belə geniş təhlilini verəcəyik. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın.